Xeyir olsun dəyərli izləyicilərimiz, xoş gördük sizləri. Məşdağa Palma marketə yaxın 3 sot və 3 sotdan artıq torpaq sahəsi üzərində bax belə bir şəxsi tikili həyət evinin çıxıb Allah herkes malının mülkünə bərəkət versin və istədiyi mülkün sahibi olsun inşallah. Yerdən 5 daş kürsülüdür. Evin sol tərəfinə rahat bir şəkildə keçid etmək olur. Sağ tərəfinə, üzr istəyirəm sizdən, sağ tərəfini göstər zəhmət olmasa. Və qoşadaşdır. Bir zal, 2 yataq, bir mətbəx, bir sanuzeldən ibarətdir. Sərəncamında kommunallar nə qədər var? Və qiymət 59.000 manatdır. Reallıq olan ev sahibi tərəfindən endirim olunacaq. Ev sol tərəfində də keçidi var. Və inşallah giriş hissəsini də təqdim edək sizlərə. Sonra keçək evin içərisini təqdimatına inşallah. Və buradan da giriş hissəsini təqdim sizlərcəmiz izləsinlər. Və keçək içərisinin təqdimatına inşallah və qeyd etdiyimiz kimi zaldır. Zal hissəsini təqdim edək. İstilik kombidir. Bax, belə bir səliqəli zalı var. Sonra digər otaqlarımızı təqdim edək inşallah. Koridor sistemidir. Burada da bir otağımız var. 4 otaq gedir. Dəyərli izləyicilərimiz, nəzərinizi çatdıraq ki, 4 otaqdır. Burada da bir otağımız var. Bunu da təqdim edək sizlərə. Ondan sonra sağdakı otağı təqdim edək. Mətbəx hissəsini təqdim edək. Mətbəx də tam hazırdır. Sadəcə olaraq ikinci hissəsi əl gəzilə bilər. Mətbəx hissəsində. Və sanuzel hissəsini təqdim edək. Sanuzel hissəsi də hazır bir vəziyyətdədir. Və dəyərli izləyicilərimiz, qeyd etdiyimiz kimi Məşdağa Palma marketi yaxın bir ərazidə 3 sot torpaq sahəsinin üzərində inşa edilib, şəxsi tikili 5 daş kürsü, sərəncamıdır, bir zal, 3 yataq, bir mətbəx, bir sanuzeldən ibarət. Qiymət 59.000 manatdır. Reallıq olan ev sahibi tərəfindən endirim olunacaq və səhifəmizi izlədiyiniz üçün Məşdağa Əmlak əməkdaşları və rəhbərliyi olan sizlərdən təşəkkürümüzü bildiririk.